Böyük Britaniyanın BBC telekanalının efirində aparıcı Monika Miller, İsrail ordusunun Qəzza zolağında yerləşən Əl Şəfa xəstəxanasına daxil olan zaman tibb işçilərini və ərəb dilində danışanları hədəf aldığını bildirib. O efirdə Reuters xəbər agentliyinə istinadən verilən informasiyanı izləyicilərlə bölüşüb. Məlumatda bildirilib ki, İsrail hərbçiləri xəstəxanaya xüsusi təlim keçmiş tibb işçiləri və ərəb dilli əsgərlərin müşahidə ilə daxil olublar. Lakin telekanalın aparıcısı İsrail ordusunun xəstəxanaya daxil olduğu zaman məhz onları hədəf aldığını deyib. Bir qədər sonra isə telekanal ictimaiyyətdən və İsraildən üzr istəyib. BBC ilkin hesabatı təqdim edərkən İsrail qüvvələrinin Qəzzanın əsas xəstəxanasına daxil olduğunu bildirib. Bu isə yanlış informasiya idi. Biz deməli idik ki, ordunun əməliyyatına tibbi işçilər və ərəb dillilər də daxil edilib. Ona görə də bu səhvə görə sizdən üzr istəyirik. Qeyd edək ki, telekanal İsrail Müdafiə Qüvvələrinin tənqid və təzyiqlərindən sonra ictimaiyyətə müraciət edərək üzrxahlıq edib.